Ekzotik meyve kanistil. Vətəni Mərkəzi Amerika və Cənubi Meksika olan kanistil, sapoto ailəsinə aid bir meyvədir. Bu meyvəyə həmçinin sarı sapota və ya yumurta meyvəsi də deyilir. Kanistil qaynadılmış yumurta sarısına bənzəyən, ləti qalın olan sarı narıncı rəngdə olan dadlı bir meyvədir. Braziliya, Filippin, Tayvan və Vietnam kimi ölkələrdə də yetişdirilir. Kanistilin doğma vətəni isə Cənubi Meksika, Gvatemala, Beliz və Salvadordur. Kanistil çox yeməlidir. Özünə məxsus şirin bir dadı var. Yumurta meyvəsindən mürəbbə, marmelad və kekslər hazırlanır. Kanistilin tərkibində çox miqdarda vitamin var. Tərkibi A və B vitaminləri ilə zəngindir. B3 vitamini, tiamin, riboflavin tərkiblidir. C vitamini, askarbin turşusu isə az miqdardadır. Kanistil şirinliyinə baxmayaraq az yağlı bir meyvədir və eyni zamanda kalorisi də azdır. Yumurta meyvəsində insan orqanizmi üçün zəruri olan dəmir, fosfor, kalsium, amin turşuları, lizin, triptofan və metonin də var. Kanistildə olan stibinlər və flavonoidlər iltihab əleyhinə, antibakterial və antitümör xüsusiyyətlərə malikdir. Kanistilin tərkibindəki A vitamini görmə qabiliyyətini yaxşılaşdırır. Kanistil provitamin A karotinoidlərinin bir mənbəyidir. İnsan orqanizmində karotinoidlər birbaşa A vitaminə çevrilir. Bu da görmə qabiliyyəti üçün çox vacibdir. Kanistil həmçinin həzmi yaxşılaşdırır. Bu meyvə həzm sistemini yaxşılaşdıran pəhriz lifi ilə zəngindir. Qəbizlik və bağırsaq nevrozu sindromunun müalicəsində istifadə olunur. Kanistil meyvəsini kal vəziyyətdə alıb ev şəraitində yetişdirmək mümkündür. Otaq temperaturunda tamamilə yetkinləşməsi üçün 10 gün lazımdır. Soyuducuda saxlanılarsa 2 ay təzə qalır. Kanistili yemək üçün əvvəlcə meyvəni yarıya bölmək və çiğidləri çıxarmaq lazımdır. Ləti qaşıq ilə çıxarılır, qabığı yeyilmir.